sistem doğrultularına biz necə çift edə bilərik? Onların desktopumuzda, yəni iş masamızda görünüb-görünməməsini necə təyin edə bilərik? Bunun yolu nədir? Desktopunun üzərində sağ düyməni vururuq və burada context menyu açılacaq. Bu context menyunu personalizer-ünə, yəni fərqləşdirmək bölməsinə keçiririk və bu əmrə keçid edildikdən sonra bir pəncərə açılır. Pəncərənin sol hissəsində Zins, yəni temalar bölməsində, bizim dildə tərcüməsi temalardır, o bölməyə keçirik və sağ tərəfə keçid edirik. Burada bir əmr var. Desktop Icon Settings, yəni desktopun üzərindəki obyektlərin ayarları bölməsində keçirik və keçdik bura. Bu zaman mənim 5 dənə sistem qovluğum burada öz əksini tapır. Və görürəm ki, mən Desktop Icons bölməsində, yəni iş masasının iconları bölməsində 5 dənə sistem qovluğunun qarşısında OK işarəsi var. Hansı sistem qovluqlardır? Ekranda görürük. Computer, bəzən ona ZPS deyirik. Network, yəni şəbəkə. Recycle Bin, səbət. Control Panel, əsas idarə etmə paneli. Və User's File, istifadəçi qovluğu. Bu 5 dənə qovluğunu hal-hazırda mən desktopda görünməməsini buradakı OK işarələrindən görə bilərim. Baxın, hal-hazırda 5-liyin də qarşısında OK işarəsi olduğu üçün desktopunda, yəni iş masamda görülür. Hər hansısa birinin qarşısında, məsələn, computer və control panelin qarşısında OK işarəsini götürür, apply əmrini kliklədikdən sonra və OK əmrini klikləyib, buradan çıxdıqdan sonra görürəm ki, mən həmin əmrlər, baxın, network buradadır, recycle bin buradadır, users file buradadır. Amma control paneldə ZSPS, yəni computer qovluğu artıq yoxdur. Yenidən onları ekrana gətirmək üçün personalize əmri, daha sonra temalar bölməsi, desktop icon settings-ə daxil oluram və burada mən nə edirəm? Onların qarşısına OK işarəsini qoyuram. Daha sonra aşağıdakı əmrlərə diqqət edəndə görərik ki, sistem qovluqlarının dördünün mən piktoqramını dəyişə bilərəm. Piktoqram nədir? Yəni onun şəklini, xırda şəklini dəyişə bilərəm. Məsələn, ZPS-in, yəni kompüterin şəklini dəyişirəm. Seçirəm onu. Daha sonra altında bir əmr var onun, Change Icon. Change Icon-a daxil oluram və burada istədiyim hər hansı bir şəkli ona tətbiq edə bilərəm. Məsələn, bu şəkli qoydum. Tik-tik. OK işarəsini kliklədim. Baxın, ZPS-in şəkli belə olacaq. Apply edirəm və yenidən çıxıram. Daha sonra. Baxıram ki, görəsən, mənim o ZPS qovluğum hardadır? Baxın, ZSPS qovluğu ekranda öz əksini tapır. Artıq piktoqramı dəyişmiş bir formadadır. Yenidən əvvəlki vəziyyətini qaytarmaq istəyirəm sizə sağ düymə, personalize əmri, yenidən temalar, doğrudur mu? Temalar, oradan desktop icon settings əmrinə keçsəm, siz də deyim onu təkrarlayın, desktop icon settings əmrinə keçib, burada ZSPS-i seçib, restore default. Restore bərpa eləməkdir, default susmaya görə, yəni əvvəlki vəziyyətlə susmaya görə olan vəziyyətə qaytar. Bəzən tələbələr sual verirlər ki, mənim, restore default nə deməkdir? Restore default zavod ayarlarıdır, yəni kompüter açılarkən bu necə olur? O vəziyyətə qayıdışa çevirir. Və restore default edirəm, baxın, yenidən əvvəlki piktoqram yerinə gəlir. Gördüyüm kimi, burada ZSPS, users file, network və recycle binin şəkli var. Bir dənə şəkli olmayan sistem qovluğu kontrol panelidir. Yəni, kontrol panelin mənim piktoqramını əsla və əsla dəyişə bilmərəm. Bunu yadınızda saxlayın. Və sistem qovluqlarından mən dördünü silə bilərəm. Məcbur qalıb dördünü silə bilərəm. Hansı? ZSPS, yəni kompüter, network, yəni şəbəkə, daha sonra kontrol panel, əsas idarə etmə paneli və users file-i silə bilərəm. Sadəcə silə bilmədiyim qovluq hansıdır? Həmin qovluq recycle bin-dir, yəni səbət qovluğu. Nəyə görə? Bəzən tələbələr bunu məntiqi olaraq deyirlər ki, məlim, nə file silsəm kompüterimdə, nə qovluq silsəm, zaten hər birisi recycle binə düşür. Ona görə də recycle bin-i silsəm, o səbət nəyin içində düşəcək? Xeyr əzizlərdir, bu belə deyil. Onun əsil mənası budur ki, yəni əsil düzgün variantı cavabı budur ki, mən kompüterimi aldıqda, əməliyyat sistemini kompüterimi yüklədikdə və kompüterimi daxil olduqda görürəm ki, təkcə o boyda desktopda, yəni iş masanda sadəcə bir qovluq var. Hansı qovluqdur? Recycle bin, yəni səbət qovluqdur. Həmin səbət qovluğunun orada olması onu göstərir ki, bu qovluğu sən heç bir zaman silə bilməzsin.